Paytaxtın mənzil bazarında bahalaşma müşahidə edilir. Yeni və köhnə tikililərin qiyməti paralel şəkildə qalxmaqdadır. Ekspertlər bunu paytaxta aparılan söküntü işlərinin nəticəsində yaranan tələbat kimi qiymətləndirir. Lakin daşınmaz əmlakın bahalaşmasının əsas səbəblərindən biri ölkədə pul kütləsinin artımıdır. Belə çıxır ki, insanların əlində artıq pul var. Onlar bu pulu bazara yatırmağa üstünlük verir və yaranmış təzyiq qiymətləri artırır. Digər tərəfdən isə investorlar sərbəst vəsaitlərini daşınmaz əmlakə yatırmağa başlayıblar. Mümkün deyil amma, mən deyə padvalda yaşayıram. Pistir də, nəvəmə ev alasıydım, ala bilmirəm. Çox pistir mənzillərin bahallaşması. Normal bir haldır, bazar iqtisadiyyatı öz-özünü tənzimləyir. Xüsusən də qış aylarında mənzillərin bahallaşması çox normal haldır. Əmlakın bahalaşmasının daha bir səbəbi isə ipoteka kreditləşməsi proqramı ilə bağlıdır. Ekspert Nüsrət İbrahimovun sözlərinə görə, ipoteka kreditləri bazarda sabitləşməyə gətirib çıxarıb ki, söz gedən sabitləşmə də sonradan əmlak qiymətlərinin artımı ilə əvəz olunub. Son vaxtlar ucuz mənzillərinin sayının azalması da qiymət artımını şərtləndirib. Həmçinin Azərbaycanda əmlakın bahalaşması xarici amillərlə də əlaqələndirilir. Nüsrət İbrahimovun sözlərinə görə, hazırda təkcə Azərbaycanda deyil, MDB və yaxın region ölkələrində də qiymətlər artır. Bu da psixoloji amil kimi Azərbaycan bazarına da təsir edir. Hər şeyin bahalaşdığı bir dövrdə mənzillərin də qiyməti qalxdı. Bəs görəsən bu bahalaşma ilə biz hara gedirik? Ülviyə Qalib, Yusif Elmanoğlu, Vizyon TV.